Salam olsun hər kəsə, hər kəsi salamlayıram. Bu günlərin bildiyimiz kimi ayın 22-sində müəllimlərin işə qəbul imtihanı oldu coğrafiya fənni üzrə. Bu imtihanla bağlı fikirlərimi sizlə paylaşım. İmtihanda mən özüm də iştirak elədim. Deməli, xatırlayırsınızsa, bir neçə gün bundan qabaq bir video çəkdik, paylaşdıq ki, bu işi ciddi almaları lazım, ciddi yanaşmaları lazım. Çox təəssüflər olsun ki, bugün də gördüklərimiz onu göstərdi ki, məsələ heç də ürək açan deyil, heç də işə ciddi yanaşılmır, heç də bu imtihanın belə deyək, məsuliyyətinin fərqində deyil məsul şəxslər. Yəni, necə eləmək istəyirlər, neynəmək istəyirlər, vallahi billahi deyim də, yəni hər şeyə etiraz edirmiş kimi adam durumda qalır. Yəni bu işlər normal olsa təbii ki alqışlayacağıq. Vallahi billahi, yəni o ürəyimiz var da, yəni yaxşı işə yaxşı deməyə bacarırıq biz. Yəni deyək ki texniki universitetdə mən iştirak elədim imtahanda. Bir imtahan 14-15 dəqiqə yuvandı. Yuvanma səbəbi nə idi? Yəni adamlar belə deyək, təlimatı telefona qoşub kolonka ilə dinlətməli idilər müdavimlərə. Yəni bunu bacarmadılar. Bir 4 dəfə, 5 dəfə təsəvvür edin, ən azı da 4-5 dəfə oradan qoşdular, hər kəsi salamlayıram, baş belə başlayır, hər kəsi salamlayıram, arxası başqa bir şey gəlir, səs kəsilir, səs qırılır. Yəni, zaten belə deyir, məndə indi stres həyəcan yoxdur, mən getmişəm sualları görəm, görüm nə tipdir suallar. Yəni, adamla birinci dəfə ora gedib imtihan verən adamlar var da, yəni 5 dəfə bu stresə salırsan, çıxardırsan bunu, yaxşı. Adam saat 3-də imtihanın başlamağını gözləyir, imtihan 4-də işləmiş başlayır. Hələ bir, məsələn, bir nəfər də etiraz elədi orada, adam qayıdıb nə deyir, nəzarətçi qayıdıb nə deyir, deyir ki, sizin vaxtınız getmir, mənim vaxtım gedir. Necə sizin vaxt, bu nə danışıq tərzidir, bu necə müraciət formasıdır, sizin vaxtınız getmir, mənim vaxtım. Qardaş, sən vaxtın getdiyi kimi, adam da işini planlaşdırıb ki, tutaq ki, imtihan 3-də başlayıb, 5-də qurtaracaq da, düzdür, 5-də sonra 6-5-də işləmiş, bunun işi var. Bunu da 15 dəqiqə gec başladın, bu da 5-də qurtarmayacaq, 6-15 dəqiqə işləmiş qurtarır. Yaxı, sənin vaxtın vaxtı, cəmatın vaxtı vaxt deyil. Yəni, iş deyil, iş olan yerdə qüsur olar. Yəni, bunu qəbul. Amma, qardaş, bir qüsursuz iş qoyun da ortaya da, birini götürün, deyin ki, bizim bu işimiz qüsursuz. Yoxdur da o. Yəni, bunu görmədik ki, duraq bir tərif deyək. Yaxşı mı? Bu belə. Gələk indi suallardan bağlı, yəni hazırlaşan yoldaşlar var idi, mənim tanıdığım, ətrafımda olan, çevrəmdə olan, yəni tanıdığım insanlar var idi, yəni özümüz də dərsi keçirdik. Yəni müdavimlər deyək, hazırlaşan yoldaşlar deyək, müəllim adayları deyək, yəni adamlar durub kitabı nöqtəsinə verir gününə qədər öyrənirlər. Diaqramlar əzbərləyirlər, iqtisadi coğrafiya öyrənirlər, yəni coğrafiyanın özünü öyrənirlər adamlar. Getdim birinci sual, nədir? Günəş şüalarının düşmə bucağına aid məsələ. İkinci sual, günəşin düşmə bucağına aid məsələ. Üçüncü sual, günəşin kölgəsinə aid, meyilliyə aid məsələ. Hə? Bu üç dənə günəşin dalbadal, bunun bir dənə zəhmət olmasa, biri izahını versin ki, ay müəllim, buna görə günəşin düşmə bucağının üç dənəsini salmışam. Yaxşı, burada horizontal məsələsi var idi, temperatur məsələsi var, təzyiq məsələsi var, saat qurşağı məsələsi var, yerin forma və ölçüləri var, yerin dərinliyinə doğru, hündürlüyə doğru temperaturun artması, azalması. Sonra əhali məsələsi var, yaxşı mı? Duzluluq məsələsi var, bir yığın məsələ türü var da. Yəni, bir dənə türdən tut, deyək ki, biri günəşin düşmə bucağını zəif bilir, amma saat qurşağını güclü bilir də. Bu zəif bilir günəşin düşmə bucağı, üç dənə sualı bunu səhv olmalı. Əhali məsələsini güclü bilir, duzluq məsələsini güclü bilir. Niyə bir dənə, məsələn deyirəm da, yəni niyə o bir dənə zəif bildiyi yerdən 3 dənə sual gəlir, adam üçün də səhv yazır? Yəni, niyə 3 dənə sual iminli günəşin düşmə bucağı? Yəni, mən, məsələn, qərəzli yanaşıram. Qardaş, bölmə yox idi o sual atasın. Yəni, bu, hansı məntiqlə bunun açıqlamasını kim verə bilər ki, məlum, bu məntiqlə günəşin, ancaq biz günəşin düşmə bucağına məsələ salmışıq. Niyə kiməsə söz vermişdik ki, ancaq məsələ salacaq, günəşin düşmə bucağına aid. Ya, bu, belə deyilsə, bunun mənə bir açıqlamasını ver onda. Yaxşı, bu belə. İqtisadi coğrafiyada bir yığın, 7-ci sinifdə var, 8-ci sinifdə var, 9-cu sinifdə var, 10-cu sinifdə var, dünya ölkələri keçirik, nəqliyyat keçirik, təsərrüfat keçirik, bazar iqtisadiyyatı keçirik, inflyasiya keçirik, sonra canım desin, səhm keçirlər, istiqraz keçirlər, investisiya keçirlər, investisiya mühiti keçirlər.
əhalinin yerləşməsi keçirlər, şəhər nədir, kənd nədir, məskunlaşma nədir. Yəni, bu boyda iqtisadiyyatdan orada cəmi 2 ya 3 dənə sual, özü də necə sual ha? Yəni, elə bir ki, fizikinin gözünə qatıb demişdi, heç bilinmirdi ki, bölümə hansı bölümə, da bildin necə. Yəni, yenə çox məsuliyyətsiz, yenə çox dırnaq arası, sonra yenə çox laqeydcəsinə. Suallar bilirsiniz nə idi? Elə bir ki, bir topa sual yığılıb, hə? Əllərini atıblar, məsələ, nə gəlir? Bir bunu oxuyaq, bir bunu araşdıraq, görək, bu sual nə sualdır, sən müəllim imtihanı edək, bu sual nə sualdır? Yaxşı, bunun Azərbaycanın belə deyək, gələcək taleyini, müqəddəratını həll eləyəcək gəncləri yetişdirən müəllimləri imtihan eləyirsən. Yəni bu qədər mi önəm verirsən sən dövlətin gələcəyinə? Sən bu qədər mi önəm verirsən millətin təhlükəsizliyinə? Qardaş, bu nə bilim, vallahi billahi deyirəm, deyəcək söz yoxdur. Ya gəlin deyin ki, məsələn, belə deyək, video atırıq, 3000-ə yaxın baxış olur. Yəni bu o deməkdir ki, yəni onların da qulağına gedir, çatır. Yəni biz burdan deyirik, yəqin ki görürlər. Ya qardaş, çıxın deyin ki, bu işdə təcrübəsi olanlar gəlsin, otursun yanımızda, məsləhət eləsin, kömək eləsin, kitabın yazılmağına, nə bilim, testlərin yazılmağına, tərtibatına. Yəni biz də, yəni tək belə deyək, söhbət məndən getmir. O qədər savadlı insanlar var ki, o qədər savadlı yoldaşlar var ki, o qədər millətini sevən insanlar var ki, o qədər coğrafiya fənnini sevən insanlar var ki. Yəni biz nəyə məcburuq? Kadrımız yoxdur bizim ki, sual hazırlasın, kadr yoxdurmu ki, bizdə kitab yazsın. Vallahi billahi yıxsın ora cavan kadrları. Belə deyək, oturalım 4-5 nəfər əl-ələ verib bir dənə əməli başlı bir belə deyək, metodik vəsait çıxardaq, əməli başlı bir sinif kitablarını təzədən tərtibatını verək. Yəni 6-cı sinif dediyini 7 inkar eləyir, 7-nin dediyini 9 inkar eləyir, 9-un dediyini 11 inkar eləyir, hamısı bir-birini inkar eləyir, gedir. Yəni, mən bundan uşağa nə öyrədim, bundan mən müəllimə nə öyrədim, yəni nə bilim. Vallahi billahi, həqiqətən üzücüdür, vəziyyət çox üzücüdür, çox ağırdır. Yəni, belə deyim də, sanki qiymət verilmir, sanki qiymət verilmir. Yəni, başqa ad tapıb da qoymaq olmur, sanki qiymət verilmir deyək, sanki önəmsəmirlər deyək. O bir veclik var, bax, vallahi billahi elə bil ki, yəni, vecimə deyil, daha nə deyirsən deyirəm, mən bildiyim budur, bunu edirəm. Səhvdir, mən bildiyim, bunu edirəm da. Yəni, Allah o işlə məşğul olanların ürəyinə insaf versin. Nə bilim, nə deyim, yəni işi görəndə təmiz görmək lazımdır. Ya görmə, ya da görürsən də təmiz gör. Yəni məndən bu qədər, yəni çox danışmaq istəmirəm. Yəni danışırıq da nə olur, əsəblərimiz çorlanır, adamlar yenə öz bildiklərini eləyir. Mənim məsələn heyfim gəlir ki, gecə gündüz oturub təbii zona, landşaft, qoruq falan filan, nə bilim, falan ölkənin iqtisadiyyatı, saldosu, nə bilim, əhalisi, məskunlaşması, aqlomerasiyalar, yəni bunlar, adamlar oturub bunları öyrənirlər, gəlib savanna harda yayılıb. Məsələn, subtropikdə bir dənə istisna sual salmışsınız. Subtropikdə istisnalar qanuna uyğunluğu pozmur. Bunu hamı bilir də. Başqa subtropikdə mənə savanna göstərə bilərsən? Yəni bu istisnanı, bu toz basmış bir şeyi nə məcburdur ki, götürüb ata bura? Yəni, hamı durub atlası qabağına qoyub, bizdə bir cəzbərlənməlidirmi? Yəni, olmaz da. Yenə deyirəm, sualın fəlsəfəsi olmalıdır, sualın bir qanun uyğunluğu olmalıdır, özüm deyirəm, özüm eşidirəm. Yəni, nə bilim, Allah ürəyinizə insaf versin. Yəni, milləti düşünün, əzmək olmaz, adamları əzmək olmaz, adamların haqqına girmək olmaz. Yəni, insafla iş görür.